Bizim kino. Во, смотри. Не видишь, что ли? Хоп! Открышь. Хоп! Много отрезов. Коротко. Но талантливо. Sovet kino rejissoru, nəzəriyyətçi Lev Vladimirovic Kulişov montaj haqqında deyirdi. Rejissor ayrı-ayrı çəkilmiş hissələri, əlaqəsiz məqamları daha sərfəli və ritmik ardıcıllığa birləşdirməlidir. Uşağın müxtəlif hərflərin olduğu kublardan bütöv bir söz, yaxud söz birləşməsi yaratdığı kimi. Lev Vladimirovic, a kakava istoriya otkrytiya, которые вот называют теперь эффектом Кулешова. Ну, это результат долгих сидений за монтажных столом и всяческих экспериментов, которые я проводил, монтируя разное, разное соединяя друг с другом. И вот я выяснил, что если соединить один кадр с другим, или один кадр с двумя другими, то получается не только то, что запечатлено в каждом из этих кадров, а нечто новое, то, чего в этих кадрах нету, не существует. Сессиз фильмлер монтаж хәлле өчен уникаль имканлар ачмага башлады. Kinonun ifadə vasitələri təsvirdir, səsdir və montajdır. Kino, Nedel Şimiliv demişkən, bu üç simalı ilahiyyət üstündə qurulubdur. Və montaj bu ifadələr vasitələri arasında ən önəmlisidir. Lal kinonun prinsipi nədir? Nədən söhbət gedirsə, o mütləq göstərilməlidir. Və mümkündürsə, miqyas etibarilə daha çox qabardılmalıdır. Müəllif yozumu bunun vasitəsilə tamaşaçıya çatdırır, öz fikrini, öz yozumunu. Əgər çay karanlığında iki nəfər söhbət edirsə, səsli kinoda biz şırıltı səsi ilə, hətta dağ çayıdımı, aran çayıdımı, dənizin ləpədöyənidimi, yəni bunun vasitəsilə ifadə səsdən istifadə edərək, köməkçi ifadə vasitələrindən istifadə edərək, səsli kinoda o mühiti yaradırıq. O məkanı, o fəzanı tam açmaq üçün, vəhdətdə zamanla vermək üçün mütləq səs gərəklidir, yəni mütləqdir. Lal kinoda isə səs olmadığına görə mütləq montaj strukturunda söhbət harada gedirsə, mütləq ümumi planda, əvvəlcə sonra da iri planda o şırşırı doğuracaq kadrlar mütləq göstərilməlidir. Azərbaycan kinosunun səssiz mərhələsində meydana gələn ekran işləri montaj həllərinin tapılması və möhkəmlənməsi baxımından əsl eksperimental sənət nümunələrinə çevrildi. Azərbaycan kinosunda ilk filmlər əcnəbi rejissorlar tərəfindən çəkilib və həmin dövrdə təbii ki, montaj o qədər də önəmli hesab olunmurdu və montaj sadəcə lentlərin bir-birinə süjet xəttinə əsasən yapışdırılması idi. Düzdür, artıq iri, orta planlardan istifadə olunurdu, amma montajın dərindən düşünmək, montajın kompozisiyada rolu haqqında, onun forması, onun strukturu, ümumiyyətlə dramaturgiya,
kino dramaturgiyasına təsiri haqqında elə də məlumatları yox idi. Azərbaycan kinosunda montaj nəzəriyyəsini ilk dəfə tətbiq edən rejissor olub Səməd Mərdanov. Sergey Eyzenşteynin tələbəsi idi və hamıya bəllidir ki, yəni kino mütəxəssislərinə, Sergey Eyzenştein dünya kinosunda montaj nəzəriyyəsinin əsaslarını qoymuş bir şəxsdir. Sergey Eyzenşteynin montaj bölmələri, montaj keçidləri, montajda kontrapunktdan istifadə olunma, sonra proporsional montaj, eliptik montaj. Bütün bax bu formalar, prinsiplər ilk dəfə Eisenstein tərəfindən tətbiq olunurdu. Nəzəriyyəsi onun formalaşmışdı və bu nəzəriyyə təbii ki onun tələbələrinə də tədris olunurdu. Кому здесь понять крестьянское горе? Все, кого я здесь вижу, это беки, ханы. Они обманывают нас. Пусть скажут. Кто их выбрал? Крестьяне просили у вас землю. Землю просят у вас крестьяне. Отдайте нам нашу землю. Не дадите, силой возьмем. Azərbaycan kinosunda 30-cu illərdə çəkilmiş Səməd Mərdanov tərəfindən Kəndlilər və Mavi Dəniz sahilində filmlərində montaj çox maraqlı və eyni zamanda dramaturji əhəmiyyətə kəsb edən bir məfhum kimi çıxış edirdi. Вы думаете, я вам отдам машину? А вы думаете, я вам отдам машину? Драться буду как на фронте за машинку. Хо-хо! Испугался? Не боюсь! Чё кричишь? Подумаешь? Mavi Dəniz sahili filmində o səslə təsvirin, kontrapunktun yarada bildiyi. Təbii ki, bu filmdə əcnəbi rejissor da var idi, Boris Barnett. Yəni, bax, bu iki rejissorun vəhdəti nəticəsində çox maraqlı film yarandı və bu film dünya kinosunun ən qiymətli incilərindən biri hesab olunur. Sovet dövründə çəkilmiş Azərbaycan filmlərinə nəzər salsaq, görərik ki, montajçı olaraq əsasən qadınlar fəaliyyət göstərib. Bu siyahıda Tamara Nərimanbəyeva, Rəfiqə İbrahimova, Esmira İsmailova, Tahirə Babayeva, Nelli Dədaşova, Gülşən Səlimova və başqalarının adlarını çəkmək olar. Montajın deməli 50% texnikadır, 50% isə yaradıcılıqdır. Hansısa bədii filmdə, tam metrajlı bədii filmdə hardasa 400-dən 500-dən nə kimi kadr işlənilirsə və hər kadrı bir-birinə birləşdirəndə hansısa bir fikir görünməlidir. Və misal üçün, həmin o film hazır olandan sonra və kinoteatrlarda və ya göstəriləndə tamaşaçı çıxır və deyir ki, mən misal üçün kövrəldim. Niyə görə kövrəldin? Niyə görə güldün? Niyə görə sevindin? Ona görə ki, montaj düz olunub. Azərbaycan kinosunda montajın inkişafından danışarkən mən burada xüsusi Hüseyn Seyidzadənin rolunu qeyd eləmək istəyirəm. Məsələ burasındadır ki, Hüseyn Seyidzadə də Eisenstein məktəbinin yetirməsi idi, Moskva Kinematografiya İnstitutunun məzunu idi və onun filmlərində, həm Dəli Kür filmində, həm Yenilməz Batalyon filmində, həm Olmasın Bu Olsun filmində çox maraqlı montaj formalarından istifadə olunur və xüsusən də Eisenstein məktəbinin təsiri Yenilməz Batalyon filmində hiss olunur.
Eyni zamanda kinoda, yani montajda kontrapunkt, bax, məhz həmin o filmdə, yani Yenilmez Batalyon filmində məharətlə Seyidzadə tərəfindən istifadə olunur. Eyni zamanda montajda simfonizm məfhumu və simfonizmin montaja təsiri, yani burada nəzərdə tutulur səsli kinematoqraf. Və burada təbii ki, Eisenstein'in yenə də nəzəriyyəsi, eyni zamanda Fransanın kino avantgard cərəyanının nəzəriyyəsini də Eisenstein çox mükəmməl bilirdi, o Fransada olmuşdu və ona görə də təbii ki, öz tələbələrinə də bunu tətbiq edirdi və məsəl üçün Yenilməz Batalyon filmində, məhz o güllələnmə səhnəsində, məsəl üçün matrosların güllələnmə səhnəsində Hüseyin Seyidzadə çox məharətlə simfonizmdən, montaj simfonizmindən məharətlə istifadə edir. Montaj təkcə texniki hadisə deyil, eyni zamanda gerçəkliklə qurama arasında bağlantı deməkdir. Dərdi, gəmi, kədəri, keçən günlər amma, həsrət oduna yanma, yaxşı, yaxşı, unutma. Tarixən Azərbaycan kinosu Sovet kinosunun ailəsində olduğu üçün Sovet kinosunda aparılan, edilən axtarışlar və istifadə olunan montaj növlərinin hamısından Azərbaycan filmlərində istifadə ediblər. Poetik filmlərimizdə daha çox müşahidə xarakterli kadrlardan istifadə edildiyi üçün bu halda əlbəttə ki, xətti montajdan daha çox istifadə edilibdir. Azərbaycan kinosunda paralel montaj prinsipi az da olsa bir sıra filmlərdə öz həllini tapıb. 1979-cu ildə kinorejissor Eldar Quliyevin çəkdiyi Babək tarixi filmində eyni vaxtda baş verən hadisələr, Xürrəmlərin quruculuq işləri və döyüş hazırlığı prosesi xilafət qoşunlarının asta-asta Azərbaycan sərhədlərinə doğru gəlməsi ilə paralel təqdim olunur. Montajın bir 50-yə yaxın növü var, ancaq biz həyatda haradasa 5-in 6-sını işlədirik. O deməli, atraksiyon montajı, hekayə janrında olan montaj, sonra paralel montaj. Elə filmlər var ki, bir neçə filmin janrları, filmin montaj növləri bir yerdə qarışıb. Başqa bir nümunə. 1979-cu ildə kinorejissor Rasim Ocağovun çəkdiyi İstintaq Bədii filmində istintaq prosesi toy səhnəsi ilə növbələşmə prinsipi üzrə montaj olunur. Əvvəl var idi ardıcıl montaj, paralel montaj, çarpaz montaj. Yəni, ancaq indi o necə deyirlər, danışmaq tərzi biraz dəyişib, yəni bugünkü günə uyğun, bugünkü tamaşaçının istəyi kimi, yəni konkret fikir ötürmək lazımdır tamaşaçıya və montajörün, montaj rejissorunun da işi odur ki, rejissorun istədiyini ssenaridə, yəni qoyulmuş o necə deyirlər, dəstiqətli qoruyaraq, biraz da
ona bədiliyi verib, biraz da ona yani özündən biraz da əlavə eləyib, daha da mükəmməl ortaya bir şey çıxartsın. Film rejissorun məhsuludur, mən deyərdim. Sadəcə olaraq montaj, operator, bunlar hamısı buna köməkçi bir sistemdir, hansı ki filmin əmələ gəlməsində, ərsəyə gəlməsində böyük rol olur. Ancaq montaj, mən deyərdim, son baxış kimi. Yəni, rejissor 1 il, 2 il hazırlıq dövründə işləyir, ssenari üzərində işləyir, çəkilişdə olur və belə deyək, bütün günü materialın içində olur, hansısa məqamlara örgəşir, hansısa məqamları belə deyək, buraxa bilir. Amma montaj buna, montajçı buna belə son bir baxış kimi baxır və təzə bir adam kimi filmin reallaşmasında son nöqtəni qoyulmasında. Milli kinomuzda dairəvi montaj prinsipinə nadir hallarda rast gəlinsə də, onun uğurlu ekran həllindən danışmaq mümkündür. 1987-ci ildə kinorejissor Cəmil Quliyevin çəkdiyi cansıxıcı Əhvalat bədii filminin prologu və epilogu eyni mizansəhnə üzərində qurulub. Bu prinsip rejissorun çəkdiyi görkəmli bəstəkar Rafiq Babayevin həyat və yaradıcılığından bəhs edən Vüqarımız, Kədərimiz sənədli filmində də öz əksini tapır. Alaqaranlıq səs yazma studiyası, Rafiq Babayevin ifasında vokaliz və kameranın hərəkət edərək musiqi alətlərini kadra alması. Rafiq Babayev olmasa da, onun səsi daim bizimlədir. Bu isə o deməkdir ki, montaj ekranda bədii obrazın yaradılmasına birbaşa cavabdeh olan prosesdir. Rəqəmsal texnologiyaların inkişafı kino sənətində daha operativ yanaşma tərzini ortaya qoymuş oldu. Rəqəmsal montajın kinoya gəlməyi birinci növbədə bizim işimizi rahat edir. Çünki plyonkanı və yaxud lineyni montajda kaseti əvvələ fırlamaq lazım idi, qabağa fırlamaq lazım idi. Burada hər şey 2 kliklə baş verir. İndi rəqəmsal montajda, yəni kompüterdə olunan montajla plyonkada olunan montajın arasında yerinə göy qədər fərq var. Birincisi, onun nə bilim, keçidlərin təmizliyindən, kadrların xırdalığından, yəni hər tərəfli bizə kömək elədi. Müstəqillik dövründə təbii ki, bizim filmlərin montajı da təbii ki, yenə də dramaturgiya baxımından dəyişikliklər oldu. Məsələ burasındadır ki, müasir bugünkü Azərbaycan filmlərinin montajı 90-cı illərdəki filmlərdən fərqlənir. Çünki bugün Azərbaycan filmlərinin montajı rəqəmsal sistem əsasında montaj olunur. Amma məsəl üçün hələ 90-ın əvvəllərində 2000-ci ilə qədər Azərbaycan kinosunda əsas filmlər köhnə montaj masaları üzərində montaj olunurdu. Yəni ki, burada kino lentindən istifadə olunurdu. Və təbii ki, həmin o montaj prosesinə, montajın dinamikasına, formasına, strukturuna texnikanın da təsiri vardı. Və bugün, məsəl üçün, bizim filmlərdə daha müasir montaj formalarından daha çevik, daha maraqlı, daha rəngarəng istifadə olunur və oluna bilər. Montaj prosesinə qaralama montaj, yaxud çəkiliş məkanında montaj terminləri əlavə edildi. Bu mərhələ çəkilən səhnələrin qüsurlarının elə çəkiliş meydançasında aradan qaldırılmasına imkan vermiş olur. Montaj prosesində işi daha sürətləndirir və rahatlandırır. Çünki ola bilər montaj prosesində birinci, yəni ilkin montaja oturanda ilkin qaralama variantı var və artıq onun üzərində işləmək daha rahat olur, nəinki sıfırdan. Azərbaycan kinosunda ilk rəngli filmlərin meydana gəlməsi kinorejissor Hüseyn Seyidzadənin adı ilə bağlıdır. Seyidzadə 1954-cü ildə Doğma Xalqıma bədii sənədli film konsertinə, 1956-cı ildə isə O Olmasın Bu Olsun bədii filminə quruluş verir. Bununla da Azərbaycan kinosu yeni vizual mərhələyə qədəm qoyur. Buna baxmayaraq, rejissorlar ağ-qara filmlərdən imtina etmədilər. Bəli, istər Sovet dövründə, istərsə də müstəqillik dövründə çəkilmiş ağ-qara filmlərə rast gəlirik. Hadisələrin müasir dövrdə cərəyan etdiyi bir zamanda rejissorların rəngdən imtina etməsi hansı səbəblərdən irəli gələ bilər?
maliyyə cəhətdən əlverişli olması, yoxsa yaradıcı yanaşma? Ümumiyyətlə, rəng işığın fenomeni olaraq onun fiziki keyfiyyət göstəricisi olmaqla yanaşı, o da həm də dramaturji elementdir, dramaturji vasitədir. Yəni, biz rəng vasitəsilə təkcə janr çərçivələrində işləmirik. Ovqatı hər epizodun daxilində ovqat yaradıcı faktor kimi ona yanaşırıq. Əgər biz sevinc dolu, şən ovqat, yəni pozitiv bir ovqat yaratmaq istəyiriksə, əlbəttə biz rəng çalarlarının dolğunluğuna gedirik. Mən hesab edirəm ki, təsvir baxımından Azərbaycan kinosunun şah əsəri sayıla biləcək, təkcə adanı özünlə apara bilməzsən, Hüseyn Mehdiyevin təsvir həlli var orada. Bütün situasiyalarda ovqatı yaradır. Və yaxud da ki, Mustafayevin Hər Şey Yaxşılığa Doğru filmində. Niyə ağ qaradır? Nə rəng, nə kameranın hərəkəti aktyor oyunundan, yəni ekranda baş verənlərdən tamaşaçı diqqətini yayındırmamalıdır. Kamera görünməz olmalıdır. Orada problem nə idi? Ağ qaranın tonallıq fərqində rəng effektini yaratmaq və rəngin götürdüyü üzərinə ovqatı tamaşaçıya çatdırmaq. İstər kinolentə, istərsə də rəqəmsal texnologiyaları çəkilən filmlərdə rəng tənzimləyicisinin funksiyası etalon hesab edilir. Dövrün audiovizual sənətlər qarşısında qoyduğu tələblər, müasir trendlərin meydana gəlməsi, milli filmlərin montaj və rəng həllində yeni, modern meyllərin yaranmasına səbəb oldu. Bu meyllər klassik prinsiplərin üzərindən xətt çəkmədi, əksinə, seçim imkanlarını daha da genişləndirdi. Seçim isə tamaşaçının dəyişməz hüququdur. İstəyir hindiki filmlər, istəyir köhnə sovet filmləri, bu hamısı bu cümlənin üstündə qurulub. İki planı bir-birinə yapışdırırsansa, üçüncü məna alınmalıdır. Əgər o yoxdursa, filmdə yoxdur. Вас вызывает директор киностудии. Сам вызывает? Сам, сам. Если режиссера постановщика вызывает директор киностудии, значит, наступают прекрасные времена. Плохо, но талантливо.